titan, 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 Ay sən zəlil olasan. Düşmüşəm bayaqdan dalıca. Ay zəlil qalmış. Bəsdir də. Bu nə hərəkət eləmisən, hə? Nə Gedib evi qoyub banka, zaloq qoyub 550 manat pul götürüb, gedib gizlidirib quğuya muğuya. Bəsdir də. Ay qız, bayaqdan düşmüşəm dalımca. Bilirsən ki, yemişəm, içmişəm, vəziyyətim də işə bilə qoşadı. Burnumdan gətirmə də yedim. Elə zəhər yiyəsən. Bu zəhər yiyibsən. Hamlet. Nə də nə? Xəbərim var. Hə. Bir saatda bankdan gəlirlər. Hə. Evdə 150 manatlıq əşyaları götürüb aparacaqlar. Aparsın da. Lap lazımdı olana deyirəm sənə də aparsınlar. Hədi çıx gedə. Mama hara salırsan? Nüşələ salır. Zəll olmuş. Bu gəlsin baydan. Görüm nə deyəcəksən bax. 550 manatı yerinə onlara nə verəcəksən? Görüm. Nara şut edəcəksən. Hədi. Evdə kravat var, onu verərəm. Kravat. Yerə soxumu kravatda mama yatırır. Hə. Mama hələlik bitər o balkonda dipçəklərin üstündə yatan məs. Orda yatarsan. Yaxşı bəs. Məşğulda harda yatacaq, hə? Məşğulu da bizdə o əzgil ağacı var ha. Onun altını belə betonlamışam keçən ay. Gəlsin beton üstünə uzansın da hələ. O da orada yatdı, yaxşı. Bəs mənim atam harda yatacaq? Sənin atın gərək bizim evdə yata. Gəlsin öz xarabasında yatsın da. Atın da dərdini mən çəkməliyəm. Mən ələ salırsan. Nüşələ salıram, hə? Ədə, günah səndə deyil. Günah mənim qızımdadır. 4 il qızlar seminariyasında oxudu. Orada da hamısı qız. Bir dənə oğlan Hamlet idi. Getdim. Səni tapdı, sənə də ərə getdi. İlişdim buna mama. İlişdim. Nə olsun? Nə olsun? Gəbrəcəm. Gəlmirəm. Gəl çıx qabağa. Nə gedirsən? Söz ver. Nə gedirsən? Nə bilirsən? Öyrəşmisən nə vurmağa? Gəl gedim mən onları başçalım da. Çıx qabağa. Həyat hə. Zəlil olsan. Bütün bədəni məsliyə. Bütün bədəni. Bu günə tapşırmışam. Bəs sən nə? Bu gündən qoyla aparsan utanmağa. Nə olur gəl də. 4 dənə, 4 dənə burada bunu yazmışam. 1-2 dənə də burada. Bunlar da yazdım. 1 dənə masa. Salam əleyküm. Ada. Ay. Baytaq da baş. Nə deyir? Bu nə oyundur sən bizim başımızı açırsan? Yo, neyin adını bilirsən? Yo, ölüm niyə yerə girmişsən? Sən öləsən bu qarşının ortasından elə vuraram sənin. Tanış ol. Bank işçisidir. Keç. Salam. Gəlib bunları aparsın. Hamlet. Ona denən ki, o kravata əl vurmasın. Nə olar? Mən o kravatdan başqa heç yerdə yata bilmirəm. Əgər onu aparsalar, mən bundan sonra gərək ayaq üstə yatım. Ay yox, mən ona razı olaram. Elə danışırsan Dilarə xala. Elə şey olar. Mən ölmüşəm ki, sən yerdə yatasan. Bu yarasa kimi hələlik belə ağacdan sallanıb yatmaq olmaz bir-iki gün. Özün yatarsan. Yox, bir-iki həftə həll edirəm də. Ayca. Xəcalət çəkir sənə. Anan yaşındadır, səndən gör neçə yaş böyükdür. Ona niyə elə danışırsan sən? Görmürsən mənə deyir. Nə deyir? Deyir, mən yerdə yatamıram. Yatamır da. Öndə deyirəm, təklif edirəm. Yaxşı da, Hamlet də. Adam ol da, bir dəfə adam ol da. Get, nə ki, sabah pulu gətirəcək. Bunları aparmasınlar da. Bir dəqiqə, mən də bir söz deyim də. Bilirsiniz, xanım, sizin bu verilən vaxtınız bu günləri bitir. Mən məcburam, bunları müsadirə eləyim. 550 manat hələ düzəlmir. Mən bunları müsadirə eləsəm də yenə düzəlmir. Ayrı nəsə də götürməliyəm ki, 550 manatı tamamlayayım. Qardaşım, üzr istəyirəm. Adınız necə oldu? Mənim adım Namikdir. Bəli? Namik. Namik müəllim. Namik. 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 Bəli. Bu stol var ha. Aparmaq istəyirsən indi. Hə, bunu deyirsən. Hə. Sən bilirsən bu stolun üstündə nə qədər yiyib içmək olub? Nə qədər burada qonaqlıqlar olub? Ha, mənim indi var, gör nə qədər yaşımda, hə? Mənim 1 yaşımdan, 2 yaşımdan, 3 yaşımdan mən ad günlərim bu stolda olub. Bax, burada dayanmışam, mən tort söndürmüşəm. Ha, burada bax, bilirsən nə qədər qara tava. İçində bax, belə xırda yağ, damaşlı kartof qızarmışı, xırda-xırda sümüklü ət, burada göy-göy əti, burada təndir çörək. Pendirə bax, pendirə. Pendiri görmədün. Pendir. Xiyarı lay-lay. Duzu səftün. Pomidor var, rozvi, şəmkir pomidoru. Ondan xırda-xırda doğradım, qoydum bura. Bir dənə də bu arağın buz kimisində, vedrədə. Başında dəsmal. Dəsmalı götürdüm, belə sildim, bu açdım. Lük, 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 lük. Vurursan. Nə gedər, nə gedər. Elə verilən ki, karantin qutarıb, maskalar yığışılıb, hamı çıxıb balkona, maska bilə bilə. Elvida. Elvideço. İtalyanlar demişlər də, hə? Mənə bax, qardaşım. İndi bayaqdan mən danışdıqlarımı sən təsəvvür eləyə bildin? Yox. Deyir, yox.
Ay, yaşa kişi sen, bayağı da ben söhbət edirəm. Mən elədiyim söhbətə rahat biletir, bana heç nəsiz vurmaq olardı. Sən nə tər təsəvvür eləmədin onu? Qardaş, bax, yenə deyirəm. Biraz şey sən məni qıcıqlandırırsan. Bayaqları, əşyaları evdən çıxaranda da... Hamısının altından da araq butulkaları çıxırdı. Hə, o bizdə adı. Mən də özümü saxlaya bilmirdim. yox, olmaz. Yox, qulaq, sən tələsmə. Qardaş, tələsmə, qərar vermə, tələsmə. Özə biraz rahat ol. Bu, bir dənə düymü, az, o, belə danışıq var, ha. Bilirsiniz necədir? Bu, o, tardı da, o qaldı işdə. Rahat ol, ya, qardaşım, həyatda nə sərsən, adamın bir dənə üzü olar, ha, düzdür, ha? Elədir, ya. Vəssalam, tələsmə, uli. Bir dənə gedin oradan, gör nə var, yüngül var, et, get. Gəl. Tələşmə, da qardaş, otur. Hələ sən, mən səni bıraqmaram, qardaşlarım bıraq. Otur, görürüm, otur, hələ. Bu nə var? Statska. Statska buz kimi. Bana lazım deyildi. Gəl, hələ tələşmə, çox lazım, qoymuram. Hə, dəvə durdu, dam yıxıldı, hələ. Bu nə var? Ateyranın ayranı buz kimi. Vergə bağa, vergə bağa, vergə görmə dön. Vergə bağa, buz kimi. Qardaşım, nə adam vurur olar düzdür, bir dənə olar sağlıqdır. Təzə sarımsağı yiyənəm. Qardaşım, həyatda vurdum bir-birinə. Yox, mən başqa şey deyəcəkdim ya. Nə deyək? Hə, yazmaq. Həyatda insanlar hərə bir cürə tanış olur. Düzdür? Biri xeyirdə tanış olur, biri şəhərdə tanış olur. Biri avtobusda, biri metroda, biri futbola baxanda. Sonra bu təsadüfi tanışdıq, yoldaşlığa çevrilir, sonra qardaşlığa çevrilir, sonra dostlaşırlar. Bəli, yekunda dostluq deyənir. Və mən bu evi gətirib banka zaloq qoymasaydım, sən bu həyətə gəlməyəcəksin, düzdür? Gəlib bu veşi-veşi yığışdırmayacaqdım. Demək, bu təsadüfi tanışdıq gələcəkdə böyük bir dostluğun elə bir ki, təməlidir. Bunu içək, mənim elədiyim o hərəkətin sağlığı. Bildin nə? Mən o addımı atmasaydım, sənə tanımayacaqdım. Mən atan addımın sağlığı. Ha, burada, əqqabı dör ki, əq, usxa, burada. Vəziyyətin olacaq Jəbləquşa, İndirəqoz, Mümlümöcü. Vır, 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 Mümlümöcü. Get ağacın altında yat. Bura mənim yerimdir. Dur! Sən dədəğun adını, bizi, nə ol bəl? Öl elə, öl elə, dədə. Öl elə, mənə bax. Bir an bunu qəşək üçlə, eşsən. Baxanlar üçün ki, bunun nə gözəl həyat yoldaşı var. Bunun köynəyi nə qəşək üçlərim, yaxşı? Soxum sənə boyu bu. Nə ol bəl? Köynəvi yaxşı ütürəcəm, sən narahat olma. Deyəcəklər, halal olsun bunun arabadına. Gör nə gözəl bunu evdən çıxanda giyindirir, keçindirir. Amma o ki, biriz araq sizəysən, ha? O baş sizəysən, o şiddiyə. Deyəcəklər, külün bunun həyat Yiyib içən oğlanam, mi mən? Mənim elə başımı solda heç kim yerə vurmayıb, e? Dur da, kür sən o başı var. Nöşün, nöşün. Yerə soxum sən o başı bu. Neynəmirsən, hə? Neynəm, cəmatın əllərini bax. Arbatdan aparır hər yay. Antalya, Bodrum, ora-bura, odur deyə qonşuda danışırdı. Biri deyib, ərim mən filan yer apardı, o bu siz ərim mən ora apardı. Mən nə danışım? Nə danışım? Hara aparım sən məni? Mən nə danışım? Aparmamışam sən? Aparmamışam. Hə, doğrudan aparmamışam. Amma həll eləyəcəm, onu da həll eləyəcəm. Doğrudan, həll eləyəcəksən? Hə, apardıysan biz elə gözəl yerlərə, Bodrum, Antalya. Yox, gözəl yerlərə yox, sən elə yer aparadım ki, orada qonşu zad olmasın.
Komşular, ha, ele yeri yaparım. Sokun boyu bu. Sen ele yeri yaşayabilirsin. Ay yazık. Şimdi burada istiyorsan o komşular tül elinden vızırlar sen heyete. Orada sen kim aparacı getirecek? Ha? Yazık. Kim aparacı? Komşu olmasa. Nece yaşayacaksın? Yaşayabileceksin sen yerlerde. Komşu olmayan yerde. Bəxtəvər başıma. Elə elə ya. Gələ. Başı mənə baxırsan, hara gəlsən? Hə? Ha, necə hara gəlsən? Gedirəm bugünləri sinif yoldaşlarımla görüşdü. Doğrudan. Hə, sinif yoldaşlarım. Sinif yoldaşlarım yadıba çibindi. Sənim şey yadıba o Rumka yoldaşlarım yadıba çibindi. Necə oldu ki bu? Hayır. Mənim sinif yoldaşlarım hamısı mənim xətrimi çox istəyirləri. Toylarında bir sən yaxşı iştirak eləmişəm. Doğrudan. Görmüşəm yaxşı iştirakı bu. Hı, kasetlərdə baxmışam da. Biricə o şadlıq sarayına girəndə belə normalsan. Axırda özümü görmürsən? Hə, hə. Ya stonun üstündəsən, ya stonun altındasan. Ay yazın, normal stonun qırağında oturmamışsan. Bəs, mən bir yana zəif cəhətim içməyimdir. Orada hələ mənim başıma vurur. Ay yazın. Nə olur be? Düzdür. Sənin bir dənə o zəif, pis cəhətin içməkdir. Amma səndən sonra bütün o yaxşı ruhların çıxır gedir. Bütün yaxşı hərəkətlərin çıxır gedir. Zibil edirsən hamısını. Hayf mənim əziyyətimə olur. Hayf. Ha, mən cavan vaxtı sənin dalınca sürünmüşəm. İndi dilimə bax sən. Doğrudan sevirdin məni. Hə, sürünürdün dalımca. Ay yazıq, elə sürünmürdün. Hə. Piyano idin, vurmuşdun. Ona bax belə sürünürdün dalımca. İndi oğlum mən indi bir dəfə belə sürünmüşəm, bir dəfə də belə sürünmüşəm. Hər dəfə sürünməmişəm. Ya bir olmuş. Zaman öz ərinin zirzibirin örtbasdır eləyir. Sən də mənim üzümə vurursan, içməyimi içmə, bəs də. Tarık sən zirzibirin. Bəs. Tarık, bəs də. Mən gedirəm görüşəm. Sinif yoldaşlarımla. Mən gələnə yaxın bir saat qabaq sənə deyəcəm, noxudu qoyarsan qazın üstündə qəşəng qaynayar, gəlib üstündə pivənlə düzəldəcəm. Mənə bax, o gün kim eləmə ya, hə? Noxudları qoydum islağa, oldu yam yaşıl. Bu Novruz bayramında səmənin kimi orada istifadə elədim. Yaxşı. Ta, onun kimi eləmə. Gör nə deyirəm, bir də bayraq çıxanda, bax bir bayraq heç kim yoxdur. Hə. O zaman bir sən nə eləmişsən? Nə eləmişəm? Çıxmışsan bayrağa, o nazlı yoxdur qonşu. Nazlı nazilədir. Ona üz böz gəlmişsən. Keçmişsən yanından bütün işdin o spirti vurmuşsan bunun bədəninə. O da girib içəri, topu bu da bütün spirt ona. Əri onu o qədər döyüb ki, dib içkili sən hardan gəlirsən? Yaxşı da, noxudu qoy, az danış. Bir özümə gözümə əl gəzir. Qoza şiir oxşayırsan. Kürü bax. Bir şiir qozalıb öləcək bu. Öl elə, qoza şiirə. Səyirəm sən də məni də. Şiirə də oxşaram, meymuna da oxşaram, hər şeyə. Görüm kimdir? Kiməm? Bu qədər araqı ancaq Hamletin əlindən gəlir. Ay səhər, nə dərsən, nə var, nə yox, nə qarşısan. Ay, bir dəqiqə gəl, ay. Ay, bir dəqiqə gəl, mən səhəcim turşu xiyar zədən mənə inib araq vurursan. Heç oğlansın. Turşu xiyar mı da? Hə? Sən məni keçmişimsən, xatirəmsən. Yələmdir. Xatirə, ən yaxşı baxıska, xatirədir. Yaxşı, yaxşı, cəmaat eşidə bilə, sən mənim xatirəm sən nədə? Yox, yox, sən mənim nazamsan. Xatirə nədə, ha? Yeşə oğlanacaq, yox, xatirə oxşayıram, ha? Sən mənim xatirəm sən. Ayıb düşən, sən başqasın qulaqdaşılar nə başa düşsən? Deyən, sən mənim keçmiş dostumsan, qardaşımsan, ha? Nə qarşısan, nə tərsən? Qulaq, o Vinetkaya bayaq baxıram, nə qədər orada sinif yoldaşlarımız var. Bir dənə sənsən orada, qalan hanı? Hamli, haycan. Sən məndən başqa sinif yoldaşın olub be, ha? İkimiz 10 il dalbadal kəsilmişik, axırda da bizi qovdular. Sən məndən başqa sinif yoldaşın var? Ha, bildim, 10 il kəsilmişik. Bu 10 ildə bu nə qədər sinif yoldaşı var? Bu kəsildim, sonra o birisilərini oxudum, bu birisilərini oxudum. Bunlar hanı? Hərəsi ilə biri. Elə bil ki, məktəbin yanından keçirdik, çaşıb girmişik məktəbə. Orası elədir, hə. İnanırsan, mən hələ də o sinifdə qaldım. Doğru. Məktəbin yerini dəyişdilər. Hə. Mən də qaldım orada. Məktəbdə? Ha. Düzdür, biraz darısqallıq idi, amma biologiya otağı ilə coğrafiya otağının arasını açmış ha. Nə yaxşı. İndi genişdir. Ona coğrafiya otağı bilirsən, təbiətdir də. Həsəsən ondan gözəl. Ha, sən demə coğrafiya otağında qalıb. Kimisə olsa deyən təbiətin qoynunda yaşayır. Biologiya, heyvanlar. Yox, qulaq as. Əslində düzdürsən. Belə dərinliyə gedəndə, bizə sinif yoldaşı lazımdır. Lazımdır. Yox, lazımdır. Bax, məsəl üçün, bir yan yarım, bir yan yarım. Ev iki, 10 dənə sinif yoldaşı. 15 dənə. 15 qoyulsun. 15. Hə, görə 5 də qoydum. 15. 20 dənə sinif yoldaşı bizim üçün bir dənə 750. 750 elə bir şey. Otur müsaadə sinif yoldaşı. Litr 50 dənə sinif yoldaşı. Düzdür mü lan? Düzdür. Ha, nə varsa, nə istəyirsən, nə varsa, nə iş görürsən. Mən burada işləyirəm. Abeddi. Burada işləyirəm. 30 saniyədən sonra abed tutar. 30 saniyə sonra. Bu nə işdir ki, 30 saniyə sonra? Sən dur get desən yavaş. O da tutar, abed tutar. Abed tutar. Nə işləyirsən, nə var? Deyən görüm. Deyən, bir alqaşın ciyərində sevincə səbəb olun
cibiniz dolu olsun. Ha, yapıştır ha. Bir alkışın üzerinde sevinci sebep olur, cibiniz dolu. Ya şu yapıştır ha, yapıştır onu abi. Hocu, ha, hiç yok lan sen ha. Bir dinlenirsen sen. Dinlenirsen yok, hassas yanaşak. İhtiyacım olduğuna göre insanları kömeğe sesleyelim. Vay can, vay can. Ha, geçen. Bak, bak, bak. Cümleye bir yan var. Ha, doğrudan. Kardeşin özü yazdı. Özün yazdı. Yaxşı. Benim yadımda da indiye kimi. Ben yadıma sanırım her sabah böyle, böyle otururam da böyle. Keçmiş gelir kesir gözümün kabağından da böyle. Ben o bilirim ki sen yaxşı okuyurdun. Elatı edin mi sen? Sen ben pis okuyurdun. Kimyadan beş alırdın hemşire. He, kimyanın zibiline keçmişim de bu yeri. Sen zanırsın. Girdim kimya otağına. Gördüm ona putulkalar böyle interesini böyle adam vurmak istiyor. Putulkalar böyle uzun, böyle eğri, üğri. Ama o element, bu element orada elime spirt keçti. Uf, sen zanırsın. İğnedim, iğnedim. Hoşbaxtlık iyi gelir hep bundan. Adam içenden ne olur? Buradan kanatlar çıkar böyle. Lık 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 lık. Adam uçmak istiyor. Sen de o içmeyen adam bilmiyor. Bilmiyor ha. Deli danışır orada burada o içi, içir. Öz pırla içir. Gel sen cümünden uğurlu kalamıyor ki. Düz dümünem kardeş. Düz değilsen. Düz değilim. Süper. Sen içmeyeden danıştım. Bu ciğerim belleri. Çıkar. Çıkar ya burada. İçmez. İçer ya içer. Ver o. Ver. Ver. Ha. İçmez. Seni burada ver. Buyur hele. Hoşum geldi ha. Hoşum geldi. Kulaz, kulaz. Ben, sen bir söz. Ben yiyip içen oğlanım. Terbiyeli. Ben. O küçede yatanlardan duruyorum ha. Faydasından. Dinen bura neyse gelsin sonra. Dinen gelsin. Bura geçen bir tane büngül var. Ellerli kardeşim vuracak seni. Kardeşim getir, getir, kahiş eyle. He, he, ben olmadı, bu. Amli, aslında ben iş vakti sen de öyle. Buyur öyle. Gözde bir necazı alayım. Cazı ola, ola. Vessala. Bu ne cazı alayım? Özümde. Sen göre bugün bu kadını götürdüm, içirem seninle. Doğruyum sen. Bel. Ne güzel işin var sen ha, he, yakışı da. Bel. Hmm. Ama ne, bir tane bu iğne. El vurma, iğne, iğne. Geder gitmez. Geder. Geder gitmez. Geder. Etinde turşu var ha. Ben araştırmışam, bu turşu gelir çıxır yiyibsen oğlanlar için yaranıb. Bunu siveci niye yemesinler? Turşuya koymak məqsəd nədir? Kışta, lalay, lilay, hələy. Gör kardeşim ne diyeyim? Özlə söz. Sızmışam, var mı? Deyir ki, pərdəni götürürsənsə, burnundan gətirirsənsə, açarı itirirsənsə, mən ölüm sən içmə yinə. Deyir ki, arvad uşaq becəcəksə, dostlar qıraq gəzəcəksə, namərd araq süzəcəksə, mən ölüm sən içmə yinə. Söhbətə var. İçmə də. Bir yəm ona var, deyən, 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 buna var. Təzəsini öyrənmişəm. Buna var, buna var, buna var, buna var. Oy! Oy lələ, oy elə bir gələn ki, sən canlısın. Messi, o sentral xət var ha, o yumri. O yumri yanıb nə tə fırratsa topu. Promoy deviyyatka qapıya girdi, sən canlısın. Oy lələ, ama 25 dənə sinif yolaşı elə bir şey getdi. Getdi. Allah sağlığına düşdük. Sinifdə indi neçə nəfər var? 20 nəfər. Yarım gedər də bu dəqiqə. 7, 20 nəfər 700. 700. Qardaşım, bir dən 700 ver. Heç nə gətirmə, anca bu kələmdən gətir. Buranın kələminə söhbət yoxdur. 20 nəfər, 700. Məllim, biz bir dən piririk, zəng vuruldu. Çıxı fasıl gəl, pirəşki yiyib gəlir. Hə, gəl, çıxı 5 dəqiqə çıldı. Titan titanla gelir. Titan titanla gelir. Ay can ay, buna bak, buna bak. Uy lala, uy lala. Ayda, hamı. Ha? Bak böyle oğul,
getdiyim hamudan yoxdur da. Qışa hazırlıq görürsən. Hə. Ay canan. Gəl kömək elə də. Gəl dur başımın üstündə kömək elə də. Bir əlvi nəyəsə at da. Nə qəşən. Deyən bu kompotların meyvəsi hanı? Bunlar hamısı sudur ki. Nə kompot ha qız? Başım xarab olub. Kompot nədir? Araqdır da, araq bağlayıram. Yerə soxun. Mən də sevdirəm ki, bu burada iş görür, kompot bağlayır. Yaxşı bəsdir də. Yaxşı da gəl gəldi. Nə olub? Düzirəm də, zəlil olmuş. Gəlib bətdiyi tökürsən işimin üstündə. İnansan ki, bunların hamısı qapağa atacaq, qışa gəlib çıxmayacaq. Ay zəlil, bu araq elə bir şeydir ki, bunu boymamaya gedib dükandan almaq olur da. Bəsdir də hamıda, bəsdir də. Nətər almaq olur, ay qız, qışda mənim işim olmur. İşim olmursa demək pulum da olmur. İndidən bağlayıram, qışda qəşəm bir yer açacağım, ayaqlarımı uzadacağım belə, televizyon, futbola baxa baxa. Öl elə, öl, necə əsəblərimi körləyir, necə əsəblərimi körləyir. Ay can. Bu bankanı aç da mənim üçün. Gəl, gəl. Ay mama, orada axtır, valka var da. Niyə buna? Kəpi yığmışam, mənə lazımdır. Buna baxı. Ay qız, bu ağzı ilə aça bilir də. Atqır valka hayıbdır, ağzı kütləşir. Dünən bir maddə bilmədim sənə gedav. Banka, bəs sizdə mama da. Ay qızım, dünən dədən kəndə toya gedib. Meyxanaçılara deyib ki, sizə yaxşı şabaş verəcəm. Mənim adımı tez-tez çəkərsiniz. Onlar da meyxanada adını çəkiblər. Axırda biliblər ki, cibində bir qəpik pulu da yoxdur. Ələkbər Yasamallı da onu girov götürüb. Bu pulu ona görə göndərirəm ki, kişini buraxsınlar. Ay qız, öyrən öl. Banka belə çalırlar. Belə banka çalırlar. Yox, belə alınmaz. Bir dəqiqə. Aa, gör nə edir? Qırıldı dişləri. Ay Hamlet, aça bilmirsən. Ver, dedim özüm atqır balsayla açın. Səndən gələn xeyrim mən nə deyim ha? Ora sözüm amma edirsən. Dişim çıxdı yerinə, öləmə dişim lazımdır. Oradan hamı. Sənin canın çox öldüm ha. Çox ağrıyır. Ay bir sənə ağrıdı, mən sən başlarım. Bax mən iki də ağrıdan həmişə qorxuram. Biri paxmelin ağrısıdır, biri diş ağrıma. Həmən vəziyyətdir bax bu yəqin. Gör nə günəş. Baxın. Ay vay vay. Qanı. Gəl gəl həkimə. Gəl. Gəl indi. Gəl sən qorxuram. Mən həkimə qorxuram yəni. Gəl gəl həkimə. Ay vay vay vay. Gəl gəl gəl. Aləmi qaçır. Gəl gəl maşın saxlayım sən də gəl. Gəl gəl. Tez elə maşın saxla. Gəl sukamı götürüm gəlirəm. Tez elə tez elə tez elə. Mama sukamı ver ordan. Qaçdı ağzımı yer kaç görüm daha. Əvvəlcə deyəndə nə olub? Ağzıma girirsən? Heç oğlan da çırıldı ki dodaq deyib bu. Əsəri qardaş bir dənə qulaq as başqa dönə. Mən dünyada iki şeydən qorxuram. Biri 25 illik ipotekadır, biri də diş həkimidir. 25 illik ipoteka ümumiyyətlə götürməmişəm deyə belə demək olar ki, qorxum zadım yoxdur. Amma diş həkimindən qorxuram. Mənim ağzımda nə qədər dişim var, mən həmişə diş həkimindən qorxacam. İncimə məndən. Bir dənə üzr istəyirəm, sənin adın nə oldu? Hamlet. Mənim də adım Nəbidir, şad oldum tapdım. Nəbi, bunun biraz yaşası yox idi, belə rahat. Nə melodan tapdın? Partiyara, bir bax. Sən ki, mənlə səmimi danışdın, mən də səndən səmimi danışdım. Buyur, Nəbi. Açığı, Hamlet, mən bugün birinci dəfədir ki, diş çəkəcəm. Doğran isə. Ona görə də biraz həyəcanlıyam. Belə üzr istəyirəm, özüm də yiyib içən oğlanım, belə yaxşı yeməyim, içməyim. Doğran isə. Hə. Yaxşı. Mən həyəcanım keçsin deyə istəyirəm keçsin bir 100 vurum, 100-cə balaca. İçim həyəcanım keçsin, gəlim rahatsa sənin dişini çəkim. Doğran isə. Hə. 50 vurmaq istəyirəm. Hə, 50 vurmaq istəyirəm, həyəcanım keçsin. Amma sən lan bu dəlin yadına daş saldın, qulaq as. İndi sən getdin orada vurdun, gəldin həyəcanım keçdi. Və mən burada ürəyim partlayar ki. Yox, sənin də həyəcanın varsa bir 100 əsən vur, ikimizin də həyəcanı getsin, qaşa etişim. Doğru deyirsən. Hə, sən canın üçün, bax, mənim diş həkimlə olan qorxum getdi. Sənin canın üçün, bir dənə qaldı ipoteka, onsuz da o mənə verən yoxdur. Qulaq, mən də sənəm də 50 vararam, səsə arvad buradadır. Biraz sakitcə bıraq da. 50 az olur, 100 bıraq da. 100 olsun da, 100 alayla, 150. Nə qalaq? Bıraq da. Dövbə, köməli gedeyim sənə. Mənim adamım, sən ki, hara kimi süzdür. Xoşum gəldi səndən, xoşum gəldi. Həkim, sən yiyibsən adamsan, düzdür? Hə. Belə xoşuma gəldi, ya 5 dəqiqə içində şəraitə bax. İntihası, sən arağı düz tutmamsan. Niyə ki, belə tutmam? Aa, belə runka tutmazlar, ay kişi. Onda araq qızır. Buna bax, qızdı. Arağı baba belə tutursan burada. Bax, aşağı səndən. Amma həm sərin qalır, həm də baba belə vur, bir dənə vur, səsə bax, bura bax, deyə deyə. Gördün? Amma bu işi dərslikdə birinci sırada yazılası bir şeydir. Öpürəm ağzını podiumundan. Uylələ, uylələ. Paramoy, bax, bax, bax. Getdi, yer bir yer oldu qapısında. Sən canı çək. Bir dənə söz. Həkim. Haycan. Hava pişir, ya. Üzüm gözüm, rəngim özümə gəldi, hə? Gözəlləşdim. Qulaq, həkim. Haycan. Gəl bunu da içək. Bu, televizorda zaten deyirik bu. 10 həkimdən 9-u tövsiyə edir. Aha.
reklamlarda deyirlər. Stomatologdan da? Bəli. Onu həkimdən 9-u tövsiyə edir. Mənə həmişə maraqlıdır ki, o tövsiyə eləməyən 10-cu kimdir? Amma 9-u tövsiyə edir, o bir nəfər dirəşib. Dirəşib. Gel bu içə gələ o dirəşənin sağlıq. Öpürəm. Bir dən buvur. Həkim, buna nə deyirlər? Buna deyirlər vəziyyətim oldu, jəblə qoyacaq. Jəblə qoyacaq, jəblə qoyacaq. Hamilət, bəlkə bir dənə içək yenə ürəklənək, mən ürəklərdən əmi. Mən də ürəklənəm də, birini də süz, mən üçün bana ürəklənmişəm. Sən canısın bu dəqə şirinlə güləşərəm. Şey gəldim, istilik ki. Dərdər, dərdim özü. İndi bax, sən sağlıq dedin, olay bir dənə də mən sağlıq deyim. Buyur. Bax, ay Hamilət qardaş, mən özüm həkiməm. Diyam, hə. Qardaş, bu diş yemək yemək üçündür də. Bu dişə niyə nəyəsə qapağını salıb belə əyəsən, qorsundursan. Qardaş, bu yemək diş üçündürsə, ye geçsin də. Həmən, bankanız biraz ağzıma hələ bilə soğmadın, qaynanəm dedi. Hə, qaynanəm dedi elədim, mən yoxsa vərdim lazım. Hə, heç nə. Mən istəyirəm ki, bunu içim. Dişinə qoz salıb sındırandan sağlığına ki, mən işsiz qoymurlar. Hə, orası elədir, orası elədir. Sağ ol qardaşım, sağ ol həkim, sağ ol. Nə tər ürəkləndim həkim, nə tər ürəkləndim. Bilən qardaşın səndən xaric eləsin. Göt burda, sən tanrım. Ayaq edəm ora, gəl. Ayaq qızı. Ayaq qızı, ayaq qızı. Bayaqdan dirsəkləndim, otur orda. Bunu da geyinə yələ, onu da geyinə. Hayır, hayır, hayır. Bunun bir qolu yoxdur, bəncə gəlcək. Mən ola bilsin, mənə yuxu tutdu, yatdırır, sən mənə şeylə dedin. Bunun bir tərəfin biraz uzun elə. Mənə pis görsənir. Qoyaz, gör qardaşınla. Bir də ailə. Timsah kimi yoxdur, normal məhz böyləcə. Bir də gözlə, sənə. Hələ, xoşum gəldi, xoşum gəldi. Az ağzını. Bu nədir? Kül sənin başıva, sən araq çıksan burda. Yox, qardaşa, toy danışma. Səni yerə soxun, mən nə deyirəm, bu qışqırıq. Bir dəqə gəl. Gəl, gədək, sən gəl, sən özüm çəkəcək. Bir dəqə gəl, gəl. Kül başıva, yerə soxun səni. Mən də deyirəm. Başları hekəmiyədir.